Videonu təkrar verin efirə. Gülnarə ilə bağlı video gəldi ki, bu Gülnarədir. Xoş qədəm xanımlar, rahat olmayın. Gülnarə həyatdadır. Ay mobil, dur bax gör o Gülnarədir. Yox, yox. İş başındadır. Divarın belinə dırmaşır, hara dırmaşır? Necə? Divarın belinə dırmaşır, hara dırmaşır? Hə, odur. Çantasını da bərk-bərk tutub əlində. Buratino'da Alisa ilə Kot Leopold var idi. Bu ağaçdan nəsə yığır, yoxsa həyətdən çıxıb, nə bilim? Barını belinə dırmaşıb. Necə? Barını belinə dırmaşıb. Onu görürəm, amma... Qəşək o. Ora haradır, onu bir denən görür. Bu Gülnarədir mi? Hə. Gülnarədir bu. Mobil də deyir o, izahlı 5 manat, izahsız 1 manat. Ay qardaş, bir bax dənə, həyat yoldaşı sənindir, bu odur. Hə, hə. Hə. Zeynalova Gülnarə axtarılır. Dostlar, xayiş edirəm. Zeynalova Gülnarə gündüz qızı. Tanıyıb bilənlər, görənlər. Orada düşür aşağı onu. Necə? Orada indi də aşağı düşür. Necə? Barının belindən incəni aşağı düşürdü. Biraz qabağa versinlər. Manna qayrı, o dəlidir, manna qayrı. Tanıyıb bilənlər varsa, xayiş edirəm dostlar, bizimlə əlaqə saxlayın, 055... İndi də düşmüşdə aşağıdır, mən doğarım. Buradakılar sizə gülür, siz kimə gülürsünüz? Ona gülməmək mümkün deyil. Nəyə gülmürəm ki? Deyirəm, aşağı düşüb deyirəm. Salam, elə gəlib. Mən dəhşətdə bir belə alıb.